Salam aleykum, hardayam, Romanı Safxozdayam. Cekpot, cekpot deyirdizi, özüdür. 4 otaq, 39.900 manat, bəli. 39.900 verirsən, sənə 4 otaqlı bağına bax. Cənnət elə. Bütün meyvə ağaclarından var, yüzlərlə ağacları. Suyun şotki, qazın şotki, işığın şotki idealdır. Özünə həyət evi, bağ evi axtaranlar üçün bura ideal variantdır. Yerləşmə yeri haqqında tam məlumat verəcəm. Həm Romanı Savxoza yaxındır 137 nömrəli məktəbə, həm də ki sosial binalar var da. Yeni Roman Şuşa şəhərcik gedir əslində ora. İkisinin ortasında da yerləşmə yeri çox möhtəşəmdir. Məktəb, bağça, poliklinika hamısı var yanında. Bir dənə bax. Bax, buradan əl salla, marşrut saxlasın. Bax, binaların düz yanındadır. Yerləşmə yeri çox idealdır. Yəni, hər yerə yaxındır da buradan. 4 otaqdır. 39.900 ilkin ödənişlə. Bax, burada mətbəxdədir. Mətbəxdə istəsin, burada keçirdə bilərsən. Bir dənə otaqlara tam göstərə. Bax, buradan gəldi. Yəni evin içərisində hansı dizayn istəsin verə bilərsən. Bax, hamam sanuzelli tam təmirdir. Vannasına qədər var. Burada da bir dənə dediski otaqdır. Kurqavoy qoşa daşdır. Buradan gəldi. Biraz kosmetik işləri var. Real alıcı endirim olacaq. Bax, bir dənə də burada yataq otağıdır. Buradan gəldi. Bir dənə də burada zalıdır. Zalın ölçüsü də normaldır. Burada da bir dənə yataq otağıdır. Pəncərəsi öz həyət görür. 39.902 ödənişlə ümumi qiyməti 52.000 manatadır. Bütün kanalları olan, yerləşmə yeri ideal olan evdir. Yəni xırdapara bir cüzəl gəzdirə bilərsən, daha böyle zat dəyişə bilərsən. Onun da endirimini eləyəcəm deyir. Deyir, gəlsin real puldan, oturaq, evin üstünə danışaq və yerləşmə yeri görürsünüzsə, nəqd alışa ürəyin istəyən endirim var. Real puldan gəl, danışaq. Sağ olun.